Bismillahirrahmanirrahim. Ya Rabbel Alemin, bizleri bu nurlu cüme seherine oyandırdığın için sana sonsuz şükürler olsun. Bugün senin rahmet kapılarının sonuna kadar açıldığı, duaların geri çevrilmediği mübarek bir gündür. İlahi, senden kalp huzuru ve ruh sakitliği dileyirik. Ürəyimizdeki kədəri sevince, çətinliklərimizi asanlığa çevir. Bize daşıyabilmeyeceğimiz yükü yükleme. Evlerimizi ruzi bereketli, süfrelerimizi nimetli eyle. Sevdiklerimizi her növ həstəlikdən, qəzadan və pis nəzərdən qoru. Aranızdaki ülfəti və məhəbbəti daimi eyle. Şəfa gözləyən hər bir bəndənə öz dərgahından təcil şəfalar göndər. Ağrılarını dindir, onlara yenidən sağlamlıq sevinci bəxş et. Bizi doğru yoldan, namazdan və Qurandan ayırma. Nəfsimizin şərrindən, şeytanın vəsvəsəsindən sənə sığınırıq. Qəlbimizi iman nuru ilə bəzə. Ya Qaffar, bilərək və ya bilməyərək işlədiyimiz günahlarımızı bu mübarək günün hörmətinə əfv eylə. Bizi huzuruna üzaq çıxan bəxtiyar qullarından eylə. Dua istəyənlərə, kimin nə sıxıntısı varsa, sən onlara kömək ol. Borcluların borcunu ödəməyi, dərdi olanların dərdinə dəva tapmağı nəsib eylə. Uca Allah, bu cümə günündə etdiyimiz bütün duaları qəbul və məqbul eyləsin. Amin, ya Rabbel Alemin.